Ukraynanın əks hücumunun indi gərgin keçməsinə baxmayaraq ölkənin silahlı qüvvələri 2023 və 2024-cü illərdə hərbi əməliyyatı davam etdirəcək. Bu fikri Ukrayna prezidenti Volodymyr Zelenski səsləndirib. Bizim hücumu hansı istiqamətdə aparacağımızla bağlı planlarımız var. Əks həmlələrin planlaşdırıldığı konkret hədəflər, şəhərlər və istiqamətlər müəyyən edilib. Bu il nəticə göstərməyə çalışacağıq deyə Zelenski bildirib. Bu arada Rusiya hərbi qüvvələri Liberiya bayrağı altında üzən mülkü gəmini vurub. Bu barədə Ukraynanın müdafiə qüvvələri məlumat yayıb. Qeyd olunub ki, mülkü gəmi limana daxil olan zaman raketlə vurulub. Nəticədə Filippin vətəndaşı olan 3 ekipaj üzvü yaralanıb. Bundan başqa Losman həlak olub. Daha bir liman əməkdaşı isə yaralanıb.